bu cür kasıb insanların əlinin qanı tökülən kəsilib torpaqlarından yediyin pullardır. Şirevaq rayon qoyun binəsi kənd sakinə Əskərova Səvinə Balaoğlan qızı sosial problemlərlə üz-üzədir. Qardaşı Bəşirov Samir Balaoğlanoğlu Qarabağ uğrunda gedən döyüşlərdə şəhid olub, anası isə yataq xəstəsidir. Dəfələrlə aidiyyatı qurumlara müraciət etsə də ona köməkli göstərən olmadığını bildirir. Bir şəhid ailəsi kimi müraciətim prezidentimizə, hörmətli Mehriban xanımımızadır ki, bizim bu ailənin problemləri ilə bağlı heç kim baxmır, heç belə nəzərə də almırlar ki, ən azından bir şəhid ailəsidir, buna bir yanaşma olsun, bir köməklik olsun, rayona göstəriş verilsin, saxta sənədlərlə bizim ailəni aldadırlar, torpaq sənədi veriblər 5 hektar, güya ki, mən əkəcəm, biçəcəm, adı var, özü yoxdur. Şəhid torpağı verib prezidentimiz ki, hər bir ailəyə şəhid torpağı olsun, 24 ildir sənədi var, özü yoxdur. Ona görə də xahiş edirəm ki, tədbir görsün, bunlar yoxlanılsın. İş istəmişəm. Kuratorumuz vəfədar müəllim Yevlağa gələndə qəbulunda oldum. Ailənin problemini gördüm. Mənim anam 76 yaşında öz böyrəyini qardaşıma verdi. Bir qardaşım da şəhid olmuşdu. Amma bunlar heç nəzərə almadılar ki, axı bu yaşında bir ana demək pula ehtiyacı olub, o pulu ödəyə bilməyib ki, oğluna canından can verib yaşadıb. Lakin 6 aydan sonra qardaşım rəhmətə getdi, təkrarən 6 dəfə əməliyyat olundu. Biz o pulu Neftçilər xəstəxanasına qapı-qapı düşüb dilənmişəm, şəxsi insanlardan borc almışam, banklara girmişəm. Muğam bankdan götürdüyüm pula prezidentimiz sağ olsun göstəriş verdi, dollarla silinməsinə köməklik göstərdi və nəzərə aldı ki, hər bir şəhid ailəsindən 1000 manat da bank öz hesabına silsin. Lakin Muğan Bankın müdiri indiyə qədər nə ərzəni götürmədi, bizə olduğu kimi müqavilə bağlatdırdı. Get şəhid, o pulu deyir, prezident öz cibindən silməyib ki, bizə sildirifdir, nə istəyirsiniz bizdən? İkinci bankim Yevlağın köşmüş icra başçısı qoca Səmədovun oğlunundur. Bilirdilər nə vəziyyətdədir. Mən şəxsi borc aldığım insanın bankı qayıtdım, oradan götürdüm. 13 dəfə qocanın qəbulunda oldum. Oğlunun da bankı olduğuna baxmayaraq, o bank nə vəziyyətdədir, bunu hamı bilir. Zamin bank 6% ilə sənəddədir, 12% ilə götürüblər. Heç insafı olmadı ki qocanın. Ən azından şəhid ailəsidir də. Bu da mənim oğlumun bu cür kasıb insanların əlinin qanı tökülən kəsilib torpaqlarından yediyim pullardır. Heç olmasa yarısını sada silim. Dedi ki, yoxdur. Sonra mənə o saxta torpaq sənədini qabili var, icra bələdiyyəmiz, onu bilirdi çıxacaq. O kəndimizin 640 hektar torpaq sahəsi var, bölünüb o nəsil arasında. Bir dənə nə şəhid, nə imkansız, heç bir ailədə yoxdur. Hazırda tələbim o bələdiyyənin ehtiyat fondu yoxlanılsın, o torpaqlar üzə çıxsın, mənə bir ildir peçat vurulub kağızı, o torpağı kim əkirsə, o təzminatını ödəsin, mənim bankımı bağlasın. Mənə deyirlər, Yevlağın maddi yardımı yoxdur. Hardan olacaq ki, 640 hektar bölünüb şəxsi insanlar arasında, onlar yeyir, mənim kimisinə nətər pul olmalıdır. Səbinə xanım sosial problemlərin həlli üçün aidiyyatı qurumlardan iş istəsə də ona bildiriblər ki, kollec məzunu olduğu üçün onu işlə təmin edə bilməzlər. Eyni zamanda Səbinə xanım Yevlağın yeni icra başçısı ilə görüşmək istəsə də ona icra hakimiyyətinin işçisi sənin mane olduğunu bildirir. İş istəyirəm. Elnarə xanım var bizdə. Birinci müavindir. Ümumiyyətlə bilsiz nətərdir. Baxçada iş istəyirəm. Bizdə olmayan bir baxça, bərbat baxça var. Yeyinti. Ol əski yandırırlar. 14 nəfər işçisi var. Gecə qarolçusu 2 nəfər. Baxçada nə var, nə qarıyarlar. Deyirəm, bir nəfər pensiya çıxır. Deyirəm, mən onun yerinə götür. Deyir ki, mən kollec qutaranı götürmürəm. Prezident qərar verib. Kollec qutaranlar əgər baxçada işləyə bilməzsə, bu kollecler nədən ötürədir? Bağlansın da niyə pul ödəyirik ki? Niyə kasıbı balalar orada oxuyurlar? Heç bizim təzə icra başçımızın xəbəri yoxdur bunların tutduğu dələduzluqdan. Bilirsiniz, mən bunları qınamıram. Qoca müəllim tutulanda bunlar hamısı onun üzünə durdular ki, yeyib. Şəhidin 8000 hesabından pul yeyilirdi. Nə bilim, filan yerdə bu olurdu. Heç bunlar yemirdi. Bunlar yiyənlər Allah verdi müəllimdir, Elnarədir, Abdullayev Vaqifdir, bir də Qərmət. Məsələ ilə bağlı kanal oyunçu olaraq video materialda adı keçən tərəflərində mövqeyini işıqlandırmağa hazırıq.